Salam əziz dostlar və dəyərli izləyicilər. İngilis dilində sözləri yadda saxlamaq üçün biz hansı yolları əl atmalıyıq? Hansı yollardan istifadə etməliyik? Bununla bağlı bir çox suallar gəlir və indiyə kimi sözlərlə bağlı bir çox videolar paylaşmışam və bu gün də qərar aldım ki, bir çox tiplər haqqında sizlərə məlumat verim və onları mən sizə yazılı şəkildə təqdim edəcəm. Ümumiyyətlə bu videonu sona qədər izləsə tam olaraq nə dediyimi aydın şəkildə başa düşəcəksiniz. Ümumiyyətlə, birinci əsas məsələ sözləri yadda saxlamağın ən əsas, necə deyim, yollarından biri lüğət tutmaq, yəni qeyd aparmaq kimi. Ümumiyyətlə, bəzən tələbələr sözləri yadda saxlamağın qeydsiz yolunu axtarır. Ümumiyyətlə, bu mümkünsüzdür. Hər hansı bir sözü öyrənin, hər hansı bir şey eləyirsə eləyin, orada qeyd aparmaq mütləqdir. Məsələn, proqramlaşdırma dilini öyrənirsiniz, orada da qeydlər aparmalısınız. Məsələn, bəzən bizim müəllimə qulaq asırıq və ya da mən dərs deyirəm tələbələrə. Tələbələrdən hansı qeyd eləmir, amma gələndə sonra yenidən soruşanda soruşam ki, qeyd eləmsən, deyir xeyr. Ümumiyyətlə, qeyd aparmaq, lüğət tutmaq ən əsas faktorlardan biridir. İkinci əsas məsələ mənim keçən dəfə bir dildə düşünmək, danışmaq kimi videomda demişdim ki, gündəlik olaraq sözləri təkrarlamaq lazımdır. Ümumiyyətlə, çalışın ki, lüğəti ən azı, necə deyim, hər gün 3 dəfə təkrarlayın. İndi sual yarana bilər ki, mənim, bəs siz yadınıza gəlirsə demişdiniz ki, lüğətə baxmadan təkrarlamaq daha yaxşıdır. Bəli, bu ümumiyyətlə, necə deyim, beyin gücüdür və buna görə də bu qaydanı etsəz, bu qaydadan istifadə etsəz çox yaxşı olar. Elə bir beyni partlatmalısınız, beyni dağıtmalısınız ki, o sözlər hansılar sonra beyni gətirəsiniz. Amma növbəti etapda isə, növbəti yəni alternativ variant isə lüğəti götürün, tezdən günorta və axşam təkrarlayın. Gündə 3 dəfə, elə bir yemək kimi. Gündə 3 dəfə yemək yemirsiniz, çay içmirsiniz, məsəl üçün deyək ki, gündə 3 dəfə idmana gedirsiniz və ya kursa gedirsiniz, məsəl üçün. Bu da 3 dəfə bunu eləyin. Yəni ən əsas faktorlardan biridir. Növbəti isə ən əsas məsələ, mənim ən çox tələbələri dediyim bir şey var. Oxu, oxu. Bunu kopyalayıram və davamlı olaraq bura yazıram. Oxu, oxu, oxu. Dinlə, həmçində dinlə. Ümumiyyətlə, ən əsas məsələ dinləməkdir. Bəlkə də sizə gülməli gələcək bu üsul. Məli, bu qədər niyə yazırsınız? Yazmağıma bir səbəb var. Çünki həqiqətən də dinləmək və oxumaq bizim öyrəndiyimiz sözləri qarşımıza çıxaracaq. Yəni, öyrəndiyi sözlərin daha da yaxşı yadda qalması üçün neynəməlisiniz? Sözləri gündəlik olaraq eşitmək üçün çalışın, öyrəndiyi sözləri yazın. Öyrəndiyiniz sözləri səsinizi yazın, yəni rekord eləyin və onlara dəfələrin qulasın və yaxud da YouTube videolarına baxın, Twitch onlara baxın, nəyə baxsız baxın, ola bilməzsiniz, sizin öyrəndiyiniz 20 sözdən 3-ü orada olmasın, mütləq şəkildə olacaq. Yəni bu əsas qaydalardan biridir. Yəni çalışın ki, onları istifadə edin həmçinin də. Növbəti isə istifadə etmək. Mənim sizə məsləhətim, hər gün report yazın, hər gün çalışın. Nələrsə istifadə edin. Çölə çıxdınız, məsələn, bu həmçin deyiləmişsə, hər durduğunuz ingilisə düşünün. Bu da sözlərin istifadəsinə gətirib çıxacaq. Sözləri istifadə eləməsəz, o yaddan çıxa bilər. Yəni, tələbələr mənə deyir ki, sözləri yadda saxlamağa yolu nədir? Ən belə sirli yolu. Yadda saxlayın, heç nə sirli yolu yoxdur. Kimsə sizi ağlada bilər ki, nə bilim, 4 günə ingilisini öyrənə bilərsən. Kimsə sizi ağlada bilər ki, birilə ingilisində belə müəllim ola bilərsən, ədvan səviyyədə ola bilərsən, birilə olmaq olar. Amma bu insanın gərək bütün işini gücünü ata. Amma birilə normal səviyyədə bir dilə gəlmək olur. Yəni, o dili tədris edə biləcək səviyyədə gələ bilərsiniz. O dillə bağlı hər hansı bir işləri görə bilərsiniz. Amma birilə siz bir ingilis kimi daha ingilis olacaqsınız, xeyr, o mümkün deyil. Və yaxud da bir amerikan, və yaxud da bir fransız ola biləcəksiniz, xeyr, mümkün deyil. Ona görə də elə şeylərə çox da allanmayın, sizə məsləhətim. Növbəti isə, ən çox sevdiyim qaydalardan biri isə sözləri çalışın ki, necə deyim, məsləhətim odur ki, sözlərlə bağlı müəyyən oyunlar oynayın, müəyyən crosswordlar edin, müəyyən, məsələn, tapmaz oyunlar var, crosswordlar var, nə bilim, oyunlar var, sözləri, necə deyim, beyin axını kimi, beyin axını yaradaraq, məsələn, bu brainstorming yazmışam bura, belə oyunlar var ki, hansı ki, bunlar, necə deyim, sizə sözün yadda saxlamaq üçün çox kömək olacaq. Növbəti isə mənim sizlərə məsləhətim və əvvəl də demişdim, sözləri balaca kağızlara yazaraq qeyd eləmək. Bunlar da yaxşı bir taktikalardan biridir. Və həmçində mənim sizlərə məsləhətim, dil öyrənəndə bir partner tapın özünüzə. Bu çox yaxşıdır. Partnerlərin sözləri öyrənin. O sizə bu sözü öyrətsin. Məsələn, siz özünüzdən söz çıxarmısınız. Lap yaxşı, o da özündən söz çıxarıb. O özünkü sizə verir, siz özünüzünkü ona verirsiniz və o sizin sözləri sizə öyrədir. Yəni, öz sözlərinizi sizə öyrədir. Sən də onun sözlərini ona öyrədirsən. Yəni, belə qarşılığı vəziyyətdə, məsələn, kimsə sizə söz deyəndə o daha yaxşı yadda qalır. Düzü fikir verilmişsə belədir. Həqiqətən də elədir. Və çalışın ki, mənim sizə məsləhətim, günə ən azı 20 söz öyrənsəz, günə 20 söz öyrənsəz,
Bu həftəyə 140 söz edir. Düzdür. Həftəyə 140 söz edir. Və əgər hər gün necə deyim, öyrənsəz bu həftəyə nə edir? 140 söz edir. Və üstəgəl davamlı olaraq 30 gün söz öyrənmək isə, 30 gün söz öyrənmək isə necə deyərlər? Bizə müəyyən bir söz bazası yaradır. Bunun üçün nə edirsiniz? Həftəyə 20, üzr istəyirəm, günə 20 söz, 20 söz aya 600 söz deməkdir. Aya 600 söz deməkdir. 20-ni 30-a vursaz aya 600 söz deməkdir. Deyə lap 20 gün öyrənirsiniz. Deyə lap 20 gün öyrənirsiniz söz. Bu 400 söz edir. Və bir ilə çox ortalama bir söz bazası çıxır. Deyək ki 600 söz öyrənirsiniz. Düzdür. 600 vurulsun. Məndə vurma işarəsi yoxdur. Var. 12-yə bərabərdir isə 7200 söz bazasına. Yəni bu azdır. Xeyr. Az deyil. Çalışın ki söz bazasını artırın. 7200 söz bilirsiniz nə deməkdir? 7200 söz artıq real olaraq bir dilə hakim olmaq deməkdir. Yəni bu dediyim qaydalara əgər istifadə eləsəz, çalışın, istifadə eləsəz, heç vaxt yaddan çıxarmayacaq sözü. Bəlkə də sizə gülməli gələr, bəlkə də sizə təkrar gələr, amma bu normaldır. Və ən axırıncı isə telefonunuzda qeyd proqramı yaradın və sözləri ora yönləndirin. Bu qədər. Çox sağ olun dostlar, minnətdaram.